Bədənə düşən mikroplastiklər infarkt və insult yaradır. Bu araşdırmanı İtalyan alimlər aparıb. Tədqiqat Reuters-da dərc edilib. Alimlər qeyd edir ki, qan dövranına daxil olan plastikin mikro hissəcikləri damarların divarlarında xolesterin çöküntülərində məskunlaşır, infarkt və insulta səbəb olur. Araşdırma qrupunun lideri həkim Rafaella Marfella'nın sözlərinə görə, alimlər müayinə olunan, insult keçirən 400 xəstənin 58%-nin aterosklerotik lövhələrində mikro və nanoplastiklərin olduğunu aşkar edib. Alimlər müəyyən edib ki, karotid arteriya lövhələrində mikroplastiklərin olması halında növbəti 3 il ərzində miokard infarktı və ölümcül insult inkişaf riski digər təhlükəli faktorlarla müqayisədə 4,5 dəfə artır. Belə xəstələr qanda iltihablı zülalların yüksək konsentrasiyasına malik olur. Bu da aterosklerozun və ürək çatışmazlığının inkişafını sürətləndirən iltihab prosesini yaradır.